Danışır Mahaçqala, axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Respublikanın İqtisadi Tərəqqi Nazirliyi ötən il üzrə iş fəaliyyətinə yekun vurub, cari ilə planları müəyyənləşdirib. Müzakirələr gedişində hökumət sədrinin birinci müavini Rayudin Yusufov sosial-iqtisadi inkişaf üzrə artım həcmlərini səsləndirib. Sənaye istehsalı həcmləri 2%, kənd təsərrüfatı məhsulları 5,1%, əsas kapitala investisiyalar 4,8% təşkil edib. Respublikanın birləşdirilmiş büdcəsinə 28 milyon 485 min rubl vəsait daxil olub. Rusiyanın İqtisadi Tərəqqi Nazirliyinin əsasları üzrə icra hakimiyyət orqanları fəaliyyətinin səmərəliliyi nəzərə alınarsa, Dağıstan ölkə regionları arasında 17-ci yerdədir. Dağıstanda torpaq münasibətlərinin nizamlanması barədə qanun layihəsi ötən ilin oktyabrında birinci oxunuşda qəbul edilmişdi. Layihə üzərində iş davam edir. Bu əlaqədə Xalq Yığıncağının Aqrar Siyasət üzrə komitəsində kütləvi dinləyişlər keçib. Hazırda ikinci oxunuşa təqdim olunan qanun layihəsi asan başa düşülür və sənəddə digər regionların təcrübəsi nəzərə alınıb. Tədbir iştirakçıları qanun layihəsinin hazırlığı gedişində bu əlaqədə daxil olmuş dəyişiklikləri nəzərdən keçirib. Burada torpaq münasibətləri sahəsində Respublika rəhbərinin, hökumətinin və Xalq Yığıncağı deputatlarının səlahiyyətlərinə, eləcə də torpaq sahələrinin munisipal mülkiyyətə verilməsi, torpaq sahələrinin verilməsi və qaytarılması halları və normaları nəzərdə tutulur. Tədbir gedişində köç heyvandarlıq torpaqlarının statusu barədə, kənd təsərrüfatı əhəmiyyətli torpaqların dövriyyəsi haqda qanuna dəyişiklik yeridilməsi ətrafında da söhbət gedib. Rusiya Federasiyasında mənzilin pulsuz özəlləşdirilməsi proqramının icra müddəti 2016-cı il mart ayının 1-nə dək müəyyən edilmişdi. Verilən məlumata əsasən proqramın tətbiqi 1 il müddətinə uzadılıb. Hökumət komissiyası tərəfindən müvafiq qanun layihəsi bəyənilib. Məlumdur ki, proqram artıq bir neçə dəfə uzadılıb, ötən müddət ərzində əhalinin 80%-dən çoxu mənzilini özəlləşdirib. Eyni zamanda ölkənin hər 5-dən 1 vətəndaşı mənzilini özəlləşdirə bilməyib. Hazırda onlar əlavə şansdan istifadə edərək övladları və nəvələri üçün əmlak miras qoya bilərlər. Bugün Mahaçqalada pedaqoji kadrların ixtisasını artırma institutunda ana dilində qiraət üzrə ənənəvi respublika müsabiqəsi keçib. Müsabiqə fevral ayının 21-i Beynəlxalq Ana Dilləri günü çərçivəsində və bu tarix ərəfəsində təşkil edilib. Ötən 2015-ci il üzrə Dağıstanda qeyri-rəsmi məşğuliyyətin azaldılması üzrə aparılmış işə yekun vurulub. Müvafiq sahədə Dağıstan Respublikası Şimali Qafqaz Federal Dairə subyektləri arasında ikinci yerə çıxıb. Ölkə subyektləri reytingində regionumuz 53-cü yerdədir. İşin təşkili məqsədi ilə Respublikanın şəhər və rayonlarında iş qrupları yaradılıb ki, bu qrupların fəaliyyət dairəsi çərçivəsində qeydə alınmamış əmək münasibətlərinin aşkar edilməsi üzrə reydlər keçirilir. Reydlərin yekunlarına əsasən aparılan monitoring cari il yanvar ayının 1-nə 39.100 nəfərin əmək münasibətlərini qeydə almadan fəaliyyət göstərdiyinə dəlalət edir. Artıq onlardan 21.000 nəfərlə əmək müqavilələri bağlanıb. Respublika Hökuməti sədrinin müavini Həsən İdrisov, Rusiya Federasiyasının İnşaat və Mənzil Kommunal Təsərrüfatı Naziri Mikhail Min və Şimali Qafqaz İşləri üzrə Nazir Lev Kuznetsovun rəhbərliyi altında keçmiş selektor müşavirədə ətraflı məruzə ilə çıxış edib. Müşavirədə Şimali Qafqaz Federal Dairəsi subyektlərində çox mənzilli evlərdə ümumi əmlakın əsaslı təmiri üzrə proqramın tətbiqi məsələsi müzakirə olunub. Mahaçqalada Musiqi Məktəbinin İnşaat Texnikumunun Dağıstan Dövlət Universiteti və Dağıstan Dövlət Xalq Təsərrüfatı İnstitutunun tələbələri ilə görüş keçib. Gənclərlə şəffaf dialoq baş tutub. Söhbət mənəvi əxlaqi və vətənpərvərlik ruhda tərbiyə ətrafında gedib. Keyfiyyətli təhsillə təminat, fəal həyat mövqeyindən ölkənin rifahı naminə çalışmaq kimi mövzular diqqət mərkəzində durub. Dağıstanın xalq şairi Marina Əhmədova Slaves svezuyişe nit Ümumrusiya Ədəbiyyat mükafatına layiq görülüb. Mükafat ən yaxşı bədii tərcüməyə görə verilir. Təqdimat mərasimi Moskvada Mərkəzi Ədəbiyyatçılar evində baş tutub. Məşhur şair və tərcüməçi Marina Əhmədova Dağıstanın 8 dilində yazan Dağlar Diyarının 63 tanınmış müəllifinin seçilmiş şeirlərini rus dilinə tərcümə edib. Oxucu və ədəbi tənqidçilərin müsbət rəy söylədiyi bu tərcümələr Yeni Dağıstan poeziyası antologiyasına daxil edilib. Siz xəbərlər buraxılışını dinlədiniz. Xəbərlər